La ikraha fiddin, dində məcburiyyət yoxdur. Keçən dərsimizdə işarə elədik. Dedik, bəs bəziləri deyər ki, niyə bəs dində hədd var, təzirat var? Filan cinayəti eləyən üçün hədd ayırıb Allah. Filan cinayəti eləyənin cəzası bu qədər, filan cinayəti eləyənin... Əgər məcburiyyət yoxdursa, niyə İslam cəza ayırıb? Mürtədin cəzası var. Üzr istəyirəm, zina edənin cəzası var İslamda, həddi var, oğurluq eləyənin həddi var və s. Keçən dərsimizdə buna cavab vermişik, uzun-uzadə danışmayacağım. Cavab necə verdik buna? Dedik ki, Allah həddi ona görə təyin eləməyib ki, bir insan dindən çıxıb və yaxud din əməl edib onu məcbur eləyir. İslam ona görə həddi təyin eləyib ki, fəsad yığışsın. Fəsadı yığışdırmaqdan ötür. Cəmiyyətdə fəsad olmasın. Bir nəfər namaz qılmasa, İslam ona hədd ayırmır. Namaz qılmamağı ilə fəsad yaysa, İslam ona hədd qoyur. Bir insan oruç tutmasa, İslam ona hədd ayırmayıb, cəza ayırmayıb. Bir insan oruç tutmur, amma oruç tutmamağı ilə fəsad yaradır. Başqalarını da təhrik edir, şövqləndirir bu şeyə. Deməli, hədd və təzirat fəsadı aradan qaldırmaq üçündür. Nəinki, insanları ibadətə, əmələ, dinə məcbur eləmək üçün. Bu cavabı vermişdik, qutardı. Növbəti bir məsələ. Dində ikrah yoxdur ilə cihad məsələsini necə başa düşək? Şəriəti bilənlər bilirlər, İslamda cihad iki qismə bölünür. Var difa. Cihad, bir məna difa, ona deyirlər cihadu difai, yəni müdafiə cihadı. Düşmən müsəlmanların torpağına, vətəninə hücum eləyib, o zaman müsəlmanlara vacibdir ki, öz vətənlərin, torpaqların, dinlərin müdafiə eləsin. Cihadın bu qismi ilə, müdafiə qismi ilə, la ikraha fiddin, dində məcburiyyət yoxdur, ondan bir əlaqəsi var, ondan heç bir əlaqəsi yoxdur, yəni heç bir ciddiyyəti yoxdur. Dində məcburiyyət yoxdur, ayrı bir şey. Müsəlmana hücum eləyiblər, sən də öz torpağını müdafiə edirsən. Amma cihadın birinci qismi ki var, cihad ibtidai deyirlər ona. Cihad ibtidai, bəlkə eşitmişsiniz. İbtidai cihad nədir? Müsəlmanlar hücum eləyir. Əlbəttə, burada bizim fəqihlər arasında bəhs var. Bu cihad ibtidai yalnız məsumların zamanına məxsusdur, yoxsa fəqihlərin də zamanında, yəni imam qeybdə olanda da bu mümkündür, yoxsa yox. Burada bəhs düşür. Rəhmətli İmam Xümeyni deyərdi ki, fətvasında bu məsuma məxsusdur. Fəqihlərin dövründə cihad ibtidai olmaz. La vəli fəqih nəzəriyyəsində qəbulləsi mütləqə nəzəriyyəsin, yenə də cihad ibtidai mümkündür. İmam Xümeyni'nin nəzəriyyəsi bu idi fətvası. Rəhmətli Seyid Xoyu ağa da ki, deyirdi ki, cihad ibtidai məsuma məxsusdur. Əgər fəqih şərt görərsə, şərtli təvafür olarsa, o zaman eləyə bilər ki, cihad ibtidaiyə fətva versin. Əlbəttə, əgər o şərtlər həyata keçsə. Xamni ağanın da istiftatında var. Xamni ağa da deyir ki, bəli, əgər fəqih bunda bir məsləhət görərsə, o zaman cihad ibtidai verə bilər. Yəni, məsuma məxsusdur. Və bəzi müştəhidlərimiz indiki zamanda ola deyirlər ki, bu məsuma məxsusdur, fəqihin buna səlahiyyəti çatmır, rəhmətli İmam Xümeyni deyən kimi. Bu məsələdə ixtilaf var, işim yoxdur mənim. Mən danışıram ki, istər məsuma məxsus olsun, istər olmasın. Cihad ibtidai ki, Həzrəti Rəsulullah buyurdu ki, əslim tusləm. O ki, məktub yazırdı ömürlərinin sonlarında Həzrəti Rəsulullah bilirsiniz, neçə böyük imperatorlara, dövlət başçılarına, imperiya başçılarına məktub göndərdi. Rum imperatoruna göndərdi, o vaxtı İran imperatoruna göndərdi, o vaxtı Misirdə Rum imperatorunun nümayəndəsinə göndərdi, Şamda onun nümayəndəsinə göndərdi və s. Və hər məktubu da yazanda bu cür yazırdı. Yazırdı ki, Peyğəmbər sələbatullah, min Rəsulillah Muhammed ibn-i Abdillah sallallahu aleyhi ve aleyhi ve sellem Allah'ın Rəsulü Allah'ın Rəsulundan
ilə filan kəs, məsələn, ilə Qeysər Rum, məsələn, Rum imperatoru, ilə Qeysər Furs, məsələn, Fars imperatoru, ya, məsələn, İran, bu cür yazırdı, başlığım belə yazırdı, sonra yazırdı ki, ikinci cümləsi bu olurdu, mən sizi İslam, mən səni İslam'a dəvət edirəm, İza fəəslim tuslam, yəni İslamı qəbul eləsiz, salamatçılıqda qalarsınız, əminamanda qalarsınız. Və üstə gəlinsin, Quranda bəzi ayələr var ki, bunlar dəlalət edir, bəziləri bu ayələrdən istifadə edirlər. Ona görə mən xahiş edirəm ki, kim bu bəhsə qulaq asırsa, axıra qədər qulaq asın. Bu bəhsə, istər sonra lent yazsın da, istər indi dərsdə. Buna kim qulaq asırsa, ya indi qulaq asmasın, ya da ki, axıra qədər qulaq asın. Çünki əvvəlində adama elə gəlir ki, doğrudan da İslam deyir ki, cihad ibtidayda hücum eləyin, gedin müşriklərin üzərinə, kafirlərin hücumu, üstünə hücum eləyin, onları öldürün. Zorla onlara İslamı qəbul elətdirin, əgər qəbul eləməsələr, onları öldürün. Necə ki, İslamın əvvəlində xəlifələr bu cür elədilər. Ona görə məqsədim odur ki, bu günlər inşallah bizə aydın olar ki, gör, doğrudan da belə bir şey İslamda var, yoxsa yoxdur. Və yoxdursa bu ayələri necə izah eləyək, necə başa düşürük onda. Məsələn, o ayələrdən biri Tövbə surəsində. Bilirsiniz ki, Tövbə surəsi yeganə surədir ki, Bismillahirrahmanirrahimdən başlamır. Niyə görə başlamır? Çünki Tövbə surəsinin birinci ayəsi Allah və Rəsulun, Rəsulu tərəfindən müşriklərə səfərbərliyin elan olunmasıdır. Bugündən etibarən müqavilə qutardı. Bugündən etibarən sülh qutardı. İndi sən bir nəfərə aramızda olan sülhün qurtarmağını deyirsən. Rəhman və Rəhim Allahın adı ilə mən sənə müharibə elan edirəm. Düz gəlir bu. Müharibə elan eləməklə Allahın Rəhman və Rəhim sifəti düzdür, Allah Rəhman və Rəhimdir. Amma Allahın o sifəti ilə sənin bu tutduğun mövqi düz gəlmir. Bunu biz izah eləmişik Bismillahirrahmanirrahimin təfsirində geniş izah eləmişik ki, Allahın adlarının təcəllüsüdür bu alamda nə baş verirsə. Ona görə sən Allahı əgər çağırırsansa xəstə və şəfa istəmək üçün, heç vaxtı demə ginən, ey qəzəbli Allah, mənim övladıma şəfa ver. Qəzəbli Allah, düzdür Allah, Allahın bir adı da nədir? Qəzəb. Allahın bir adı da müntəqimdir, intiqam alandır. Allahın bir adı da qəhhardır. Allahın bir adı da mumiddir, yəni öldürən. Ey öldürən Allah, mənə övlad ver. Düz gəlir bu. Düzdür Allah öldürəndir, mumiddir, amma sənin bu istəyin ki var, sənin ki bu istəyirsən həyata keçsin, bu həyata keçməyi Allahın mumid adının təcəllüsüdür, təzahürüdür. Gələ onda deyəsən ki, ya muhyi, ey dirildən Allah, mənə övlad ver, ya şafi, ey şəfa verən Allah, övladıma, xəstəmə şəfa ver və s. Aydın oldu qardaşlar? Hə. Ey məsələn, kafirləri qəhr eləyən Allah mənə ruzu ver. Uyğun gəlmir, düz gəlmir bu. Hə, ya xeyrə raziqin, ey ruzu verənlərin ən xeyirlisi mənə ruzu ver. Allah hər sən istəyivə uyğun, Allahın gərək ona uyğun adını çağırasın. Ona görə, ayənin Tövbə surəsi belə başlayır. Bəraətum minallahi və rəsulihi iləlləzina ahəttum minəl müşrikin. O müşriklərlə ki, siz müqavilə bağlamışdınız, əhd bağlamışdınız, o müşriklər bugündən etibarən Allah və Rəsulü onlardan bəridir. Nə deməkdir bəridir? Yəni, heç bir müqavilə, heç bir sülh, heç bir münasibət aramızda qalmadı. Yəni, bizim sadə dildə, lap belə, o, belə deyək də, sadənin sadə dilində, yəni, qalxanı və çək başı var. Bundan sonra mən səndən müharibə şəraitindəyəm. Hazır ol müharibəyə. Ay, bəli, bunu bəra, bu cür başlayır. İndi bu, baxın, görün. 4-cü, 5-ci ayədə nədir Tövbə surəsində Allah? Fə izən sələxəl əşhurul hurum. Elə ki, haram aylar qurtardı. 4 ay ki, bizdə haram aydır ki, döyüşmək haramdır. Əlbəttə, müdafiə olar, ha, hücum haramdır. Fə izən sələxəl əşhurul hurum. Fəqtulul müşrikinə heyfi vəcəddumuhu. Müşrikləri harada tapsız öldürün. İşidə sərf eləyən ayə. İşidə sərf eləyən ayə. Bu ayələri düz başa düşməyiblər. İnşallah aydın olacaq bəhsimizin sonundakı başa düşməyiblər. Və xuzuhum, tutun onları. Vəhsuruhum, muhasiriyə alın onları. Vəqudu ləhum kulla mərsəd. Onlar üçün hər
məsələdə puskuda oturun. Yəni, oturun puskuda gözləyin, fürsət tapan kimi hücuma keçin. Fəin tabu, əgər tövbə eləsələr və qamus salat, namaz qılsalar və atəvuz zəkatə və zəkat versələr, fəxəllü səbiləhim, o zaman buraxın onları, innallaha qafuru rəhim, Allah bağışlayan və rəhmədən. Yaxşı, bu bir ayə. Baxın, görün, Quranda bu arada Ənfal surəsi 39-cu ayə. Bu tövbə surəsi neçənci ayəsi idi? Məhərrəm əmi 5-ci ayəsi. Ənfal surəsi 39-da Allah nə deyir? Və qatiluhum, onlarla döyüşün. Kimlə? Müşriklərlə. Onlarla döyüşün. Hətta la təkunə fitnətun. Hətta onlar fitnə olmasınlar. Və yəkunə dinu kulluhu lillah. Bütün din Allah üçün olsun. Bəqərə surəsi 191. Vaqtuluhum heysu thaqiftumuhum. Harda tutduz onları öldürün. Və əxricuhum min heysu əxricukum. Çıxardın onları, necə ki onlar sizi çıxardıblar. Yəni necə ki onlar sizi qovmuşdular, siz onları qovun. Fəl fitnətu əşəddu minəl qətl. Çünki fitnə qətildən, öldürməkdən daha şiddətlidir. Bəqərə surəsi 191. Bəqərə surəsi 193. Və qatiluhum, onlarla döyüşün, hətta la təkunə fitnə, hətta onlar fitnə olmasın, təqribən Ənfal 39-dan eyni mənadır, eyni. Və yəkunə dinu lillah, sadəcə Ənfal 39-da Allah dedi ki, və yəkunə dinu kulluhu lillah, din hamısı olsun Allahın, burada dedi ki, din olsun Allahın, dayı kulluhu sözü yoxdur bir dənə, fərq bundadır. Fə inin təhov, əgər qurtarsalar, fəla udvana illə ələ zalimin, o zaman yalnız zalimlərdən düşmənçilik mi olar? Yaxşı, qulaq asın, nə demək istəyirik? Bir tərəfdən Quran bizə deyir ki, la ikraha fiddin, dində məcburiyyət yoxdur. Bir tərəfdən nə deyir? Müşrikləri harda tutduz öldürür, fitnə olmasın və cihad iftidai, hücuma keçmək və s. və s. və s. Ona görə, bəzi müfəssirlər nə deyiblər? Deyiblər ki, la ikraha fiddin ayəsi mənsuxdur. Nə deməkdir mənsux? Yəni, nəsx olunub. Bilirsiniz, Quranda nəsx var. Nədir Quranda nəsx? Ki, bir ayə Allah göndərir və sonra ikinci bir ayə gəlib o ayəni nəsx edir. Yəni, hökmün aradan aparır. Ona deyərlər nəsx. Əlbəttə, bəziləri deyiblər ki, bizdə nəsx-ı tilavə də var, filan da var, amma əhl-i sünnə alimlərinin də, əhl-i beyt alimlərinin də, təhqiqatçı alimləri qəbul eləməyiblər nəsx-ı tilavəni. Nə deməkdir nəsx-ı tilavə? Yəni, hökmü qalıb, oxunuşu aradan gedib. Qulaq az. Hökmü qalıb, oxunuşu nəsx olub. Bir də var nəsx-ül hökm. Ayənin özü qalıb, oxunuşu qalıb, hökmü aradan gedib. Fikir verdiniz bunlara fərqə? Hə? Bizim bəzi alimlər var ki, bizdə də var əhl-i beytdə bəzi alimlər, mühəqqiq olmayan alimlər, təhqiqatçı olmayan alimlər, tədqiqatçı olmayan, xüsusilə də əxbari yönlü alimlər olublar. Bunu deyiblər ki, indi də bəzi məzhəblər hücuma keçirlər ki, siz deyirsiniz ki, Quran təhrif olub, Quranda vaxtında belə ayə olub, indi isə götürülüb, çıxardılıb, hə? O əxbari alimlərin hesabına bütün əhl-i beyt məktəbinə damğa vururlar. Çünki biz hamımız deyirik ki, təhrif olub Quran. Amma biz belə şey demirik, biz deyirik Quran təhrif olmayıb. Əhl-i sünnədə də Səhih Buxaridən tutmuş, digər mötəbər kitablarında hədislər var ki, məsələn, Quranda rəcm ayəsi vardır. Ömər ibn-i Xəttabda. Səhih Buxaridə. Quranda rəcm ayəsi vardır. Rəcm yəni daşqalaq ayəsi. Bizdir Peyğəmbərin zamanında bunu oxuyurdu. Peyğəmbərdən də sonra oxuyurdu. Amma indi biz baxırıq Qurana. Əvvəldən axıra kimi rəcm ayəsi yoxdur. Səhih Buxaridə bu səhih hədisdir. Düzgün hədisdir. Səhih Buxaridədir. Ona görə əhl-i sünnənin bəzi alimləri nə deyiblər? Deyə bilməyiblər bu hədisdə zəifdir. Mötəbər deyil. Nə deyiblər? Deyiblər ki, hə, hədis doğrudur. Hədis doğrudur. Onda belə çıxır ki, təhrif var Quranda. Deyir, yox, yox, təhrif yoxdur. Bəs nə var? Deyir, nəsx-ı tilavə. Daşqalağın hökmü şəriətdə qalıb, ayənin oxunuşu nəsx olub. Özünüzdən hoqqa çıxartmayınca. Hə. Amma o demək deyir, ha, bunu bəzi əhl-i sünnə alimləri deyib, bunu hamının ayağına yazay. Xeyr. Biz onlar kimi, bəziləri kimi insafsız deyirik. Bəziləri axtararlar kitabları,
Baxarlar bir dənə 1000 il, 800 il bundan əvvəl bir dənə Seyid Neymətullah Cəzairinin kitabında məsələn bir şey tapıblar. Görürsünüz? Bu da Şiə. Bu da Əhl-i Beyt. Bu alim işidir. Bu alimə yaraşmır. Bu cahilin işidir. Bu nadanın əlamətidir bu belə eləmək. Bu acizlik əlamətidir. Gəzəsən, kitabları axtarasan, hə, Bihar Lənvarın falan küncündə bir dənə hədis tapmışıq. Deməli Əhl-i Beyt məktəbi budur. Yox qardaşım. Bu nadan vəcə. Sən bax o məzhəbin təhqiqatçı alimlərinə, təhqiqatçı alimlərinə, mühəqqiq alimlərinə. Gör onlar hamı bunu qəbul eləyir, yoxsa bir dəstə qəbul eləyir və s. Eləcə də. Amma biz insaflıyıq. Biz deyirik ki, baxmayaraq bəzi əhl-i sünnə alimləri Səhih Buxari və qeyri Səhih Buxarıda olan bu hədislərin hesabına deyiblər ki, nəsxu tilavə, amma təhqiqatçı əhl-i sünnə alimləri bunu qəbulləmir. Bir xeyr, nəsxu tilavə Quranın tərifi deməkdir. Ona görə qəbulləmirlər. Aydın oldu qardaşlarım, nə demək istəyirəm? Yaxşı. İndi biz danışırıq nəsxu hökmdən. Da nəsxu tilavədən danışmırıq. Deməli nəsxu tilavəni mühəqqiq alimlər qəbulləmir. İstər əhl-i sünnə olsun, istər əhl-i beyt məktəbi olsun. Məsələ nəsxul hökm məsələsi necə? Quranda var yoxsa yox? Yəni var belə ayə ki, Quranda əvvəl bir hökm gəlib, sonra ikinci ayə gəlib, həmin hökmü aradan aparıb yoxsa aparmayıb? Əlbəttə nəzəriyyədə nəsxul hökm ki mümkündür. Çünki bu Quranın tərifinə gətirib çıxartmır. Amma praktiki olaraq, əməli olaraq Quranda belə bir ayə göstərə bilərsiniz ki, doğrudan da orada nəsxul hökm olsun. Bu məsələdə ixtilaf düşüb təfsirçilər arasında, alimlər arasında. Bəziləri deyiblər ki, nəzəriyyədə mümkündür. Nəsx mümkündür nəzəriyyədə. Nəsxul hökm heç bir problem yoxdur. Amma əməli şəkildə Quranda belə ayə yoxdur. Ki, bir ayə olsun, sonra başqa ayə gəlsin, o hökmün aradan aparsın. Amma təhqiqatçı alimlər deyiblər ki, var Quranda. Olub nəsxul hökm. Hansıdır? Deyib ki, onlar məsələn, hamısı müttəfəqdir buna. İndi bəzi ayələr var ki, orada ixtilaf var. Ki, bəzilər deyir ki, görəsən, doğrudan bu nəsxul hökmdür, doğrudan bu nəsxul olub yoxsa yox. Amma bir ayədə hamı müttəfiqdir. Hansı ayədir? O ayə budur. Deməli, Quranda ayə var ki, indi ərəbcəsini deyə bilməyəcəm, amma məzmunu budur. Ki, Allah Taala buyurur ki, siz əgər Peyğəmbər salavatullah əleyh və alihlə münacat eləmək istəyirsinizsə, Peyğəmbərlə kəlmə kəsmək istəyirsiniz, o zaman sədəqə verin, sonra kəlmə kəsin. Qardaş, qulaq asmırsansə get kinə. Bu, Peyğəmbər salavatullah ilə kəlmə kəsmək istəyirsənsə, əvvəl sədəqə verin, sonra gəlin, sonra Peyğəmbərlə kəlmə kəsin. Bu ayə var Quranda. Bu ayədən sonra Allah Taala buyurur ki, Allah gördü ki, bu sizin üçün çətinlik yaradır. Sizin Peyğəmbərlə təfsirdə var. Heç kəs kəlmə kəsmirdi sədəqəyə görə. Həzrəti Əli əleyhissalam sədəqə verirdi, gəldi Peyğəmbərdən söz soruşurdu. Ona görə, indi biri deyər ki, yaxşı, əstəğfirullah, Allah bilmirdi ki, bu çətin olacaq. Allah bilmirdi ki, bu kimlərəsə çətin olacaq. Kimləri isə Peyğəmbərdən uzaqlaşdıracaq, sallallahu aleyhi və aleyhdən. Ha? Yerli sualdır, gözəl sualdır. Biz deyir, Allah bilirdi. Bəs onda niyə bu hökmü? Bəzi insanlar Peyğəmbər salavatullah əleyh və alihin haqqın tanımadıqlarına görə, riayət eləmədiklərinə görə, Peyğəmbər salavatullah o bizdə bəzi qardaşların ruhanilərə saat gecə saat 2-də zəng eləməyi kimi, ki bu belədir, həmən insan deyilə. Gecə 2-də olsa Peyğəmbərin qapısını döyür, 1-də olsa daha fikirləşmir ki, bu insan dincəlməlidir, istirahat eləməlidir, bunun kitab oxumaq vaxtı var, bunun mutaliyə vaxtı var, bunun. 1000 nəfər eyni vaxtı ruhaniyə sual yazır, indi 1-dəm onun ikisinə cavab verməsin, küsür, əməlli başlı küsürlər. Yəni, belə inciyirlər, daha dastan, Facebookda status yazmaq filan ruhaninin barəsində. Qardaş, bir anlıq fikirləşkinən ki, 1000 nəfər eyni vaxtda buna yazır, bu bir insan bu 1000 nəfərə necə çatdırsın? Necə çatdırsın? Qurban bayramında mənə yazılan təbrik mesajları mən Məhərrəm ayında qutardım, cavabını yazdım. 20 gündən sonra qutara bildim. Axıra ki, Məhərrəmli girmişdi, 68 dənə yaşıl göstərirdi ki, WhatsApp-da hala təbrik qalıb. Qardaş, bunu bir... Həmən insanlar idi, Peyğəmbər sələbətləri narahat edirlər. Allah Taala o insanlara Peyğəmbərin məqamın başa salmaq üçün hökmü göndərir.
Məsləhətə görə hükmü göndərir. Nəinki əstəxfirullah Allah bilmir bu necə nəticə verəcək yoxsa verməyəcək. Amma ən az insanlar başa düşsün ki, Peyğəmbər sələvatullahi əleyh və alihə müraciət eləmək üçün, sual soruşmaq üçün sədəqə verməlisən, malından keçməlisən, sonra gəlməlisən. Elə ki, insanlara bu ayə bəyan oldu, çatdı insanlara ki, Peyğəmbərin ehtiramı var. Ondan sonra Allah dedi ki, bəli, Allah bildi ki, siz üçün bu çətinlikdir, bundan sonra daha sədəqə vermədən Peyğəmbərlə kəlmə kəsirsiniz, heç bir problem yoxdur. Siz üçün hərəc yoxdur. Bu hökm, o bir hökmün nə idi? Hökmün aradan apardı. Peyğəmbərlə kəlmə kəsməzdən əvvəl sədəqənin vacibliyi hökmün aradan apardı. Ayə qalıb yoxsa yox? Ayə özü qalıb. Buna deyirlər nəsxul hökm. Bəzi təfsirçilər deyiblər ki, la ikraha fiddin ayəsi də bu cür nəsx olub. Əvvəl Allah dedi, dində məcburiyyət yoxdur. Sonradan bu ayələr ki, var ki, müşriklərlə döyüşün, müşrikləri öldürün və s. Həmən bu ayələr, o ayəni la ikraha fiddini, Bəqara 256-ni nəsx eləyir. Aydın olur qardaşlar. Bunu hansı təfsirçi deyib? Bunun məsələn deyənlərin biri Feyzul Kaşani, bizim Əhlibeyt təfsirçisi. Feyzul Kaşani deyib ki, bu nəsxdir. Və bunun biri elə bizim alim Şeyx Tusunun, amma ehtimal kimi, Şeyx Tusu ehtimal kimi deyir, yəqinən demir. Ayətullah Təbərsi Məcməl Bəyan təfsirində, ehtimal kimi. Amma Feyzul Kaşani isə fikri budur. Bu nəsx olub. Əllamə Təbətəbayi Mizanda deyir ki, bu nəsx olmayıb. Niyə görə nəsx olmayıb? İki dən dəlil deyir orada. Əllamə iki dən dəlil deyir. Birincisi buyurur ki, nə vaxtı hökum aradan gedir, nəsx olur? O vaxtı hökum nəsx olur ki, onun illəti və səbəbi nəsx olsun. Səbəb nə qədər qalırsa, hökmün səbəbi illəti qalıbsa, onun hökmü nəsx ola bilməz.